Şah oğlu elin dərdini əsla bilə bilməz. Hardan biləcək, çünki nədir qəm çilə bilməz. Öz mülkü bilib dövləti hərraca qoyanlar aylıqla nə girməz, nə girər zəmbilə bilməz. Yardım diləyib gözləmə göz yaşını silsin, əl neftə batıbdırsa dədəm, göz silə bilməz. Durmuş qapı ağzında tərəddüddədir işsiz, məzlum necə girsin əli boş, mənzilə bilməz. Sən qismətə bir bax, yaşamaqdan bahadır yaz, xalqın yaşamaq haqqını boş ver, ölə bilməz. Millət ki yatar, ölkəsi viran olar ancaq, vallahi nə gözlər onu şeytan belə bilməz. Hər kəlmə başım, göz yaşı olmuşsa səbəb var, bir ölkədəyəm, burada münəvvər gülə bilməz. Dözməkdədir el qəmlərə nə üçün, demə heydər, qəlbində yara istidir ondan hələ bilməz.